Hacı Qabulda bir qığılcımdan yaranan alov bütün mağazanı bürüyüb, mağaza sahibi bir anda müflis olub. 800 minədək xırdabat və ərzaq olan mağazadan əsər əlamət qalmayıb. Təfərrüatları sujetdə. Alov buradan başladı. Bütün ağrı aldı altına. İlə acıza orada olmuyor. On aparatlar arası 4000-5000. Hamısı yanıb gedir. Yanğın Hacı Qabulun Talış kəndində qeydə alınıb. Laçın Cərçiyevə məxsus 1001 xırdavat və ərzaq satılan mağaza anidən alışıb. Bir göz qırpımında bütün mağazanı bürüyən alov zamanı içərdən heç bir əşya çıxarmaq mümkün olmayıb. Sahəsi 145 kvadrat metr olan mağazanın tavanı, 6 vitrin soyuducu, piştaxtaya yığılan malların çox hissəsi yanaraq külə dönüb. İlkin ehtimala görə yanğın mağazadakı elektrik naqillərindəki qısa qapanma nəticəsində baş verib. Heç nə də çıxardan mədur. 700-800 minlik malım elə içərdəydi. Hesabsız, yəni nisiyə dəftərim məhv olub gedib. Hesab nə satırdınız ümumiyyətlə? Hər bir şey 1001 xırdavat idi, hər bir şey idi. İynədən tutmuş hər şeyə kimi, cerzəhizə kimi, hər bir şey, bahalı qablar, bahalı paltarlar. Ortağını işləyirdik, hamısı yanıb. 150 min verir. Qalan malda hamısı məhv olub. Düzdür, mağazamanın adı nə olub sənətdə? Amma ortağını işləmiş. Elektrik, qısa qapanmadan olub. Toktan olub, qısa qapanmadan. Məsələn, mağazına gələn, konversiya obyektinə gələn xəttin üstündə abonent də var idi. Bu saat abonentin enerjisi kəsilib. El cəmaatı idi, verirdim nisiyə, pulumu alırdım yavaş-yavaş. İblə maldan heç nə çıxardanməmişəm içərdən. Mağaza sahibi onu da qeyd etdi ki, obyekt sığorta olunmayıb, yanğının dəqiq səbəbləri araşdırılır. Səadət Əyaz qızı Firqət Əhmədov, Şəlalə Qaşirinova, ATV Xəbər, Hacı Qabul.